Salam, hər vaxtınız xeyir. Bugün sizinlə tort resepti paylaşacağım. Resepti paylaşmadan öncə kanalıma abunə olmağı, videomu bəyəndiyseniz bəyən düyməsinə basmağı unutmayın. Tortumuzun biskviti üçün bizə 5 yumurta, 1 stəkan şəkər tozu, 1 stəkan un, 3 xörək qaşığı kakao, yarım armud stəkan duru yağ, 1 paket kabartma tozu və 1 paket vanil lazım olacaq. Tortumuzun biskvitinin xəmirini 170-180 dərəcədə öncədən isidilmiş sobada bişiririk. Təxminən yarım saat. Biskvitimiz hazırdır. İndi keçək kremimizi hazırlamağa. Krem iki cür hazırlayacağım. Birinci kremimiz 1 stəkan yarım süd, 2 xörək qaşığı un və 2 xörək qaşığı şəkər tozu lazım olacaq. Hazırladığımız qarışımı qazana əlavə edib qazın üzərində qatılaşana qədər bişiririk və bişdikdən sonra isti halda içərisinə 50 qram kərə yağı, 1 paket vanil əlavə edib qarışdırırıq və üzərini salafanla örtürük hava keçirməsin deyə və soyuducuya qoyuruq. İndi isə keçək ikinci kremimizin hazırlanmasına. Bunun üçün bizə 200 qram kərə yağı otaq temperaturunda yumuşalır və mikserlə ağarana qədər çalırıq. Üzərinə 4 xörək qaşığı qatılaşdırılmış süd əlavə edib, 1 paket vanil əlavə edib kremimizi çalırıq. Krem hazır olduqdan sonra üzərinə hazırladığımız zavarnoy kremi əlavə edib yenidən qatışdırırıq. Ancaq zavarnoy kremi qaşıq-qaşıq əlavə etmək məsləhətdir.
Tortumuzun bisküvitini iki hisseye bölüp arasına sütle isladırıq ve üzerinden krem ve banan əlavə edirik. Tortumuzun üzeri üçün isə şokolad pişiririk. Bunun üçün bizə 100 qram qatılaşdırılmış süd, yarım armud stəkan su, 4 xörək qaşığı kakao, 1 xörək qaşığı şəkər tozu və 1 çimdik duz əlavə edirik. Duz şokoladda şirinliyin daha çox önə çıxmasını vurğulayır. Və şokolad pişdikdən sonra bu qatılıqda olur və bir müddət saxlayırsınız. Soyduqdan sonra tortun üzərinə əlavə edirik. Qeyd edim ki, tort təxminən 10-15 dəqiqə soyuducuda saxlanılmalıdır. Tortumuz artık hazırdır. Nuş olsun.